Əziz Toğrulu oğlum, mən bugün səni Nur Ocağı Ədəbi Məclisi adından ad günü münasibəti ilə səmimi qəsdən təbrik edir. Sənə can sağlığı, xoşbəxtlik, ürəyindəki arzuların çin olmasını arzulayıram. Toğrul, ad günün mübarək oğul. Sevinsin el oba, gülsün qoy aləm. Bugün şad günüdür Toğrul balamın. Necə sevinməyim, fərəhlənməyim? Axı, ad günüdür Toğrul balamın. Balası təbrikə gəlir balamın. Sən qurban atanın vüqarı Toğrul. Asya ananın ilqarı Toğrul. O cüt bacıların dildarı Toğrul. Bugün ad günüdür Toğrul balamın. Balası təbrikə gəlir balamın. Bugün ad günüdür Toğrul balamın. Balası təbrikə gəlir balamın.